Matta 15-ci fəsil. İnsanı murdar eləyən nədir? Onda Yerusəlimdən fariseylər və ilahiyyatçılar İsa'nın yanına gəlib dedilər: "Ne üçün şagirdlərin ağsaqqallardan qalan adət-ənənəni pozur və çörək yedikləri zaman əllərini yumurlar?" İsa cavabında onlara dedi: "Bəs siz ne üçün öz adət-ənənəniz naminə Allahın əmrini pozursunuz? Çünki Allah belə əmr elədi: Ata-anana hörmət elə və atasını yaxud anasını söyən adam öldürülməlidir. Siz isə deyirsiniz, kim atasına yaxud anasına məndən umduğun yardım Allaha həsr olundu desə, onda atasına hörmət eləməyə bilər. Beləliklə siz öz adət-ənənəniz naminə Allahın kəlamını heç eləyirsiniz. Ey ikiyüzlülər! Yeşaya Peyğəmbər sizin üçün nə yaxşı söyləyib? O demişdi: Bu xalq dodaqları ilə mənə hörmət eləyir, amma qəlbləri məndən uzaqdır. Boş yerə mənə səcdə eləyirlər. İnsan əmirlərindən çıxardıqları təlimləri öyrədirlər." İsa cəmaatı yanına çağırıb onlara dedi: "Qulaq asın və dərk eləyin. Ağza daxil olan şey insanı murdar eləməz. Amma insanı murdar eləyən ağızdan çıxan şeydir." O zaman şagirdlər gəlib ona dedilər: "Bilirsənmi, fariseylər bu sözü eşitdikdə incidilər." Amma İsa cavab verib dedi: "Səmavi atamın əkmədiyi hər bitki kökündən qoparılacaq. Onları buraxın. Onlar körlərin kör rəhbərləridir. Əgər kör körü aparsa, ikisi də çuxura düşər." Peter ona cavab verərək dedi: "Bu məsələ bizə izah elə." İsa dedi: "Siz də hələ dərk eləməmsiniz. Başa düşmürsünüz ki, ağza girən hər şey qarına gedir və ifraz olunur. Ağızdan çıxan şeylər isə ürəkdən çıxır. Bunlar da insanı murdar eləyər. Çünki ürəkdən pis fikirlər, qatillik, zinakarlıq, cinsi əxlaqsızlıq, oğurluq, yalançı şahidlik və küfr çıxar. İnsanı murdar eləyən şeylər bunlardır. Yuyulmamış əllərlə yemək isə insanı murdar eləməz." Kənanlı qadının imanı. İsa oradan çıxıb Sur və Sidon bölgələrinə çəkildi. Budur, Kənanlı bir qadın o diyardan çıxıb: "Ya Rəbb, ey Davud oğlu, mənə rəhm elə. Qızım ağır bir halda cinə tutulub," deyə çığırırdı. İsa cavabında ona bir söz belə demədi. Şagirdləri yaxınlaşıb onu burax, çünki arxamızca çığırır deyərək İsa'ya yalvardılar. Amma İsa cavab verib dedi: "Mən yalnız İsrail xalqının itmiş qoyunlarının yanına göndərilmişəm." Qadınsa yaxınlaşdı və ona səcdə qılıb dedi: "Ya Rəbb, mənə imdad elə." İsa cavab verib dedi: "Uşaqların çörəyini götürüb itlərə atmaq düzgün olmaz." Qadın dedi: "Haqlısan ya Rəbb, amma itlər də sahiblərinin süfrəsindən düşən qırıntılardan yeyir." O zaman İsa cavab verib qadına dedi: "Ey qadın, imanın böyükdür, sənə istədiyin kimi olsun." Onun qızı o saatda sağaldı. İsa 4000 nəfəri doydurur. İsa oradan çıxıb Qalileya gölünün sahilindən keçdi və dağın başına çıxıb orada oturdu. Onun yanına böyük bir izdiham gəldi və özləri ilə birlikdə topallar, körlər, şikəstlər, lallar və daha başqa bir çoxunu gətirdilər. Onları İsa'nın ayaqları yanına qoydular və İsa onlara şəfa verdi. Xalq görəndə ki, lallar danışır, şikəstlər sağalır, topallar yer və körlər görür, heyrətləndi və İsrailin Allahını izzətləndirdi. İsa şagirdlərini yanına çağırıb dedi: "Bu cəmaata yazığım gəlir. Çünki 3 gündür ki, yanımdadılar və yeməyə heç nələri yoxdur. Onları evlərini ac yola salmaq istəmirəm ki, yolda taqətdən düşməsinlər." Şagirdlər ona dedilər: "Bu çöllükdə bu qədər cəmaatı doydurmaq üçün çörəyi hardan tapaq?" İsa onlardan soruşdu: "Neçə çörəyiniz var?" Onlar dedilər: 7 və biraz da kiçik balığımız var." Onda İsa cəmaata əmr elədi ki, yerə otursunlar. 7 çörəklə balıqları götürdü və şükür eləyərək bölüb şagirdlərə, şagirdlər də cəmaata verdi. Hamı yeyib doydu. Artıq qalan hissələri yığdılar, 7 səbət doldu. Yemək yeyən adamların sayı isə qadınlar və uşaqlardan başqa 4000 nəfər idi. İsa cəmaatı buraxıb qayığa minərək Məcdəl bölgəsinə getdi.